Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Ağdaş Regional Mədəniyyət İdarəsi, Ucar Rayon 7 saylı filial Alpot Gənc Kitabxanasının fəal oxucusu Günay Məmmədova. Heydər Əlirzoğlu Əliyev 1923-cü ilin mayın 10-da Azərbaycan Respublikasının Naxçıvan şəhərində anadan olub. 1939-cu ildə Naxçıvan Pedagoji Texnikumunu bitirdikdən sonra Azərbaycan Sənaye İnstitutunun, indiki Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin Memarlıq Fakültəsinə daxil olub. Lakin 2-ci Dünya Müharibəsinin başlaması ona təhsilini başa çatdırmağa imkan verməyib. Heydər Əliyev 1941-1944-cü illərdə əvvəlcə Naxçıvan Muxtar Respublikası Xalq Daxili İşlər Komissarlığında Arxiv Şöbəsinin məxfi hissəsinin müdiri, sonra isə Naxçıvan Xalq Komissarları Sovetində Ümumi Şöbənin müdiri vəzifələrində işləyib. 1944-cü ilin may ayında Dövlət Təhlükəsizliyi orqanlarında işə göndərilib. 1949-1950-ci illərdə SSRİ Dövlət Təhlükəsizliyi Komitəsinin Leninqraddakı rəhbər kadrlarının hazırlığı məktəbində təhsil aldıqdan sonra 1950-ci ildə Azərbaycan SSRİ Dövlət Təhlükəsizliyi Komitəsində bölmə rəisi təyin edilib. 1957-ci ildə Azərbaycan Dövlət Universitetinin, indiki Bakı Dövlət Universitetinin Tarix Fakültəsinin qiyabi şöbəsini bitirib. Heydər Əliyev 1967-ci ildə Azərbaycan SSRİ Nazirlər Soveti yanında Dövlət Təhlükəsizliyi Komitəsinin sədri vəzifəsinə təyin edilib və həmin ildə də ona general-mayor rütbəsi verilib. Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin 1969-cu il iyulun 14-də keçirilmiş plenumunda Heydər Əliyev Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi seçilib. Heydər Əliyev 22 il Azərbaycan SSRİ